Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Alim Qasımovun nəvəsi Fatimənin sosial media hesabındakı paylaşımı maraq oyadıb. Axşam Nüqtaz xəbər verir ki, o ailəsi ilə fotosunu izləyiciləri ilə bölüşüb. Şəkildə Alim Qasımov, onun həyat yoldaşı Tamilla, qızı əməkdar artist Fərqanə Qasımova, Fatimənin həyat yoldaşı Ümit və nəvələri yer alıb. Onlar Fərqanə Qasımovanın ad gününü qeyd etmək üçün Qəbələdə bir araya gəliblər. Qeyd edək ki, Ümit xalq artisti Natiq Şirinovun oğludur.